Birini salamlayıram, hörmətli müəllimlər. Bu video izahımızda kompleks ədədlər MHM Testbankın bankından birinci testin izahını verəcəyəm. Başlayaq birinci sualla izahımıza. Z bərabərliyi 5 - 2 olarsa, Z vurulsun Z-in deməli qoşması bərabərdir modul Z-in kvadratı verdiyini biz unutmamalıyıq. Nəyə görə? Baxın, modul Z-i mən tapsam, kökün altında 25 + 4 da təbəqə kök altında 29. Bunun axı biz kvadratı demişik, o da bərabərdir 29. 1D variantıdır, düzdür? Amma indi diqqətlə baxın. İndi baxın z = 5 - 2, bunun qoşması da olurmu? 5 + 2i. Bunların bir-birinə hasilidir 5 - 2i, 5 + 2i. O da bərabər 25 - 4i kvadrat i kvadrat -1-ə bərabər olduğuna görə müsbət 29. Yəni bu qaydanı unutmamağa çalışın. 2-ci sual. A+B-ni kompleks ədəd, ədəd üçün AB=8. Qoşmaları, baxın, modul Z-nin kvadratı bərabərdir ə, kökün altında A kvadrat + B kvadratının kvadratı, o da bərabərdir A kvadrat + B kvadratı, düzdürmü? Bu bizə verilən neçəsini 65-i və A-B-ni 8-ə bərabərdir. Yəni kvadratları cəmi 65, hasilləri 8 olan ə, hər hansı bir kompleks ədəddir və A-B-ni tapın deyir. İndi gəlin burada belə yazaq. A kvadratı plus B kvadratını yazaq ki, burada biz əlbəttə ki, A minus B-nin mötərizə kvadratı plus 2AB. Bu şəkildə A * B 8-dir. Aha, dərs 8-dir. Bərabərdir e, 65. A minus B-nin kvadratı 2AB-nin yerinə yazıram 16. 2-nin 8-i 65-dən 16 çıxanda 949. Düzdürmü? bərabərdir 49. Buradan a - b də bərabərdir müsbət -7 deyir, amma modulda a - b soruşdığına görə biz müsbət 7 götürəcəyik. Ki doğru cavab oldu B bəndi. 3-cü sual. Sual 3 baxaq. 12 + 16i. Modulunu tapın. Kökün altında 12-nin kvadrat, 16-nın kvadrat 416-dır, 20 çıxar. Doğru cavab oldu 3D bəndi. 4-cü sual. Bərabərsizliyi həll edim. Modul baxın bu x - 1 + 3i kiçik bərabərdir 5. Modul bunun nə deməkdir? x - 1-in kvadratı + 9 deməkdir. Düzümü? Kompleks ədəd verililib də bu şəkildə. Kiçikdir bərabərdir 5-dən. İndi bunu açsam x kvadratı + 2x + 10 hər tərəfi kvadratda eşətsəm < 25 olar. 25. Bir tərəfə keçirsəm -15 < 0 x + 5x - 3 = 0. Sıfırları -5, müsbət 3 olacaqdı. Sıfır qiymətini yazsaq, mənfi, müsbət, müsbət bizə lazımdır aralıq. mənfi aralıq olacaqdı mənfi -5 3. Burada üzrün sə, -2 olmalıydı düsturu açanda minus -2, minus -2 ə -2 olursan da -5 + 3 olacaqdı. Onda bu ıı, sıfırları -3 5. Onda cavabımız olur mənfi -3 5. Doğru cavab oldu 4A bəndi. Davam edək növbəti 5-ci sual. Ədədin cəbrî şəkildə göstərin. Z bərabərdir 1 + i 2 cos 15 + i sin 15 dərəcə. Bərabərdir. İndi burada biz nə edə bilərik? Burda sadəcə olaraq ə, belə deyim. 1+i-ni biz göstərməliyik. Məxrəcə bilişimiz yoxdur. 1+i-ni sadə biz göstərməliyik kompleks şəkildə. R bərabərdir 1+1 kök altında. O da bərabərdir 2. Daha sonra ondan olacaqdı fi bərabərdir fi bucağını tapıramdı. Yəni tangens fi bərabər b/a. 1 fi də bərabər oldu. 1 nə zaman alınır? P/4-də 1-ci rüblü bucaqdır, 45 dərəcə. Onda mən bunu belə yazıram. Kök altındakı vurulsun. Kosinus P/4, yəni 45 dərəcə + i sinus 45 dərəcə / 2 kosinus 15 dərəcə + i sinus 15 dərəcə bərabər. Kök altındakını 2-yə böləndə bu, bu olduğu kimi qalsın və biz bunları bir-birinə böləndə ç kì kompleks ədədin bölünməz. Yazıram kök altında 2 bölünsün 2 cos 45-dən 15 çıxıram 30 + i sin 30 dərəcə bərabər. Daha da sadələşdirsək kök altında 2 bölünsün cos 30 dərəcə kök altında 3 bölə 2, 2, 2 + 1/2 i. Vurub atsək, vurub atsək, deməli kök altında 6 bölünsün 4 + kök altında 2 bölünsün 4 i buda bizə veriləcəkdir. Beş doğru cavab olur E bəndi. 6-cı sual. Sual 6. Z = A + B-ni veribdir, düzdür? Modul Z-in bizə 5-ə bərabər olduğunu veribdir. İndi Z-in qoşması vurulsun kök altında Z belə, bölünsün Z-in kvadratının modulu. Əgər modul Z 5-ə bərabərdirsə, onda bu modulun qoşu, yəni həmin kompleks ədədin qoşmasının modulu da 5-ə bərabər olacaq. Biz bunu bilməliyik. 5 vurulsun ə kök altında z-i yazsam, z-in üstü belə deyildə. Kök altında z-in ə e, özü nöldü kimi yazıram, bölünsün z-in kvadratı. Bununla yəni mənim hələ ki bilişim yoxdur. Əgər bunu ayrı harda modula salmaq deyirsə, kök altında z modulunda bölünsün modul z-in kvadratı. Bax belə, o da bərabər. Modul z-in kvadratı 5 25. Bunun yerinə 25 yazanda ixtisar edib o da qaldı 5 və kök altında modul z-nin özü. O da bərabərdir. z özü 5-ə bərabər olduğuna görə kök altında 5/5. Doğru cavab oldu 6 e, C bəndi. 7-ci sual təbii şəkildə göstərin. 2i + i-nin işte üstü 2016-nı yazıram. i-nin kvadratı üstü 1008 kimi. -1 bölünsün i-nin üstü 2020-nin i-nin üstü 1012 kimi yazıram + i vurulsun i-nin kvadratının üstü 19 da ıı, 18 vuraq b kimi. Bərabərdir. İndi burada 2 i kvadrat mənfi 1dir. Bildir. Mənfi 1-in üstü 18 müsbət 1 eləyir. 1 - 1 bizə 0 verdi. Bölünsün i-nin kvadratı mənfi 1 bir, müsbət 1ə çevrilir. Üstə gələk i kvadrat mənfi 1dir. -i. O da bərabərdir. Müsbət mənfi 1lər getdi. 2i bölünsün 1 - i. Qoşmasına vursaq 2i vurulsun 1 + i məqrası 2. O da bərabərdir i + i kvadratı, o da bərabərdir i - 1. Doğru cavab oldu 7a bəndi. 8-ci suala baxaq. Gəlin bərabər. Kompleks ədədin arqumentini tapın. Z bərabər kökünün altında 83 + 0 * e-dir. Düzdür burada. Yəni bunun mən tangensini tapanda, baxın, kosinus r-ni tapanda r er bərabərdir, ə, e, kök altında elə 83-dür. Bu heç. Aha. Mən bunu cosf sinus alfasını tapanda a bölünsün r, yəni kök altında 83 bölü kök altında 83 1, sinus alfasını tapanda 0 bölünsün kök altında 83, yəni 0. Cos elə bir dübün bucağıdır ki, cos-un həmin dərəcədə 1 alır, sinus isə 0 alır. Və bu da əlbəttə ki, 260 da 360 dərəcə edirmi? Bəli, edir. Doğru cavab olur 8 və yoxsa da bundan daha kiçik 0. 0 da 8 D bəndi. 9-cu sual Sual 9. 1 bölünsün 1 minus i plus x plus y i beraberdir. 1 plus i olarsa x plus y cemini tapın. Evet bunu ıı, sadeleştirin hala bir. Sadeleştirsek 2 kaldı. Burada da kaldı 1 plus i plus ıı, x plus y i beraberdir. 1 plus i. Her tarafı 2'ye vursam 1 plus i plus 2 x plus 2 y i beraberdir. 2 plus 2 i. Böyle. Bir tarafı keçirsek eğer. ə deməli 2x + 2y = baxın bunları yazdım düzdür 1 + y olacaqdı 1 + y deməli burdan 2x = 1 x 2x = 1 x də bərabər 1/2 2y i də y-yə bərabər olduğuna görə 2y də bərabərdir 1 y də bərabər 1/2 və bizdən bunların cəmini soruşur düzdür 1/2 + 1/2 = 1. Doğru cavab oldu 9 B bəndidir. Davam edək, növbəti 10-cu sual. Z vurulsun Z-nin qoşması bizə modul Z-nin nəyini verir? Kvadratını verir. + modul Z - 20 = 0. Modul Z-i hər hansı bir T ilə əvəz etsək, T kvadratı + T - 20 = 0. T + 5, T - 4 = 0. İndi nəyəyək? Burdan T = -5, əlbəttə modulla mənfi çıxa bilməz. T = 4. Deməli modul Z, necə Z kompleks ədəd ədədi aşağıdakılardan hansına bərabər ola bilməz? Modul Z 4-ə bərabər olmamalıdır. Baxın, bu 4-dür, 4-dür. Deməli 12, 16 4-dür, 4-dür. Bax bu E variantı. Çünki bunun modulu 5-ə bərabərdir. On doğru cavab oldu, E bəndidir. 11-ci sualı cəbrin şəklində göstərin. Yenə bizim pi/12 ilə heç bir işimiz ola bilmir. Surətə baxın, 1 + kök altında 3i var. Bunun r-ini tapsam 1 + 3 = 4, 2 verir. Düzdür? Tangens fi = ə bir bölünsün aço çatdı üç, birə böləndə kök altında üç, birinci rübücaq olduğuna görə fi də bərabərdir kök altında üç o alır 60 dərəcədə. Heç r-i er tapmağa ehtiyac olmadı. Fi 60 dərəcədə. Onda biz ə, əslində r er var 2-dir. 2. Onda biz sürəti yazacağıq 2 vurulsun cosinus 60 + sinus 60 bölünsün 2 vurulsun cosinus pi/10 15 dərəcə deməkdir. 15 + i sinus 15 dərəcə. Bunlar bir-birini ixtisar aparır. Deməli, əgər iki kompleks ədəd bir-birinə bölünürsə, arqumentlər əlbəttə ki, çıxılır. Cosinus 60 - 15 = 45 + i sinus 45 dərəcə. Cosinus 45 dərəcə kök altında 2/2, i + kök altında 2/2 i. 11 doğru cavab oldu, C bəndidir. 12-ci sual. Sual 12. 2 - i 2 - i-nin kvadratı, 2 - i-nin kubu və s., 2 - i-nin üssü 8. İfadəsinin sadələşdirin. İndi burada əgər mən ə, belə deyim, 2 - i kvadratını sadələşdirsəm, sadələşdirməyə doğru getsəm 2 - i. 2 - i kvadratı -1 isə vuraq 3 deməkdir. Vuraq 3. Vuraq 2 - i-nin kubu 2 + i deməkdir. Düzdür. Sonra 2 vuraq n-in üstü 4 gəlir də burada, düzdür? 2 - n-in üstü 4 i kvadratı -1, -1. E, baxın, in, i vursun i kvadrat e, müsbət 1 deməkdir. 2 - 1 verdi bizə. n üstü 4 vursun 2 - n-in üstü 5. n üstü 5 i vursun n-in kvadratının kvadratı verir. Yəni minusi verdi bizə, elə deyilmi? Bu bizə verdi e, 2 minus yenə i verir. E i-nin üstü 6 nəyə verəcək? i-nin üstü 6 bərabər i kvadratının kubu da bərabər -1 verir. Yəni 2 + i vurulsun 2 + 1, daha doğrusu i-nin e üstü 7 2 + i i-nin e üstü 8 də i kvadratının üstü 4 deməkdir. E, 2 + 1 yenə bizə 3 verəcək. İndi gəlin baxaq. Bir də bu 2 - i üstü 8-dən əmin olmadım. 2 - i kvadratının üstü 4 - 1, bu da müsbət 2 - 1-dir. Hə, 2 - 1 yazmalıyam bunu. 2 - 1 bu şəkildə. Tam doğru. Bərabərdir, davam edək. 2 - i, baxın, 2 - 2 + i. Bizə nəyi verir? 4 - i kvadratının, 4 - i kvadratı 4, o da bizə 5 verir. Düzdür, 5. Daha sonra 3ü 3-ə vura biləndə nəticətdir 9. Bu şəkildə. 따 sonra 2 - 1 2 - 1 zaten 1-dir. Bunu yazmağa ehtiyac yoxdur. 2 - 2 + y yenə bizə 5 verir. O da bərabərdir 25 * 9 = 225. Doğru cavab oldu 12 A bəndi. 13-cü sual. Sual 13. Z-nin qoşmasını tapın. Z bərabərdir. Deməli biz bunu yaza bilərik ki, Z bərabər kök altında 13 kök altında 12 vuranda olduğu kimi qalsın kök altında 13 vurax 12 i kvadrat - 1-ə bərabər olduğuna görə mənfi 13 vurusun 12 kökünün altında üstə gələk kök altında 9 i bölünsün i - 2. Modul z-i tapın. O deməkdir ki, bunların ayrı-ayrı modullarını tapa bilərik. Bu şök altında 3-dür. Mən niyə bəs bunu şey oxumuşam? 13. Hə. Onda bu olur kökün altında neçə? 36 kökün altında 36 - 6 + kök altında 9 i bölünsün i - 2. Düzdür? Bunun modulunu tapanda bu nəçə eləyir? E, qoşmasına vura da bilərik, amma e, ayraqlı modulunu tapaq görək. Bu kökün altında 36 + 9 kök altında 45 edir. Bu yəni bu da kökün altında 1 + 4 kök altında 5 edir. Düzdür? O da bərabər kökün altında 45-i 5-ə böləndə kök altında 9 bərabərdir 3. Doğru cavab oldu. 13 D bəndidir. 14-cü sual. Aha, həzət bir bölək z-nin tapın. 1 plus kosinus 60 plus i sinus 60 dedik beraber 1 minus kosinus 60 sinus 60 1 plus kosinus 60 2 de 1 plus 2 de i o da beraber di 2 3 plus 2 de i bu bizim 71 imizdi Z2 = 1 - 1/2 - 1/2 i. O da bərabərdir 1/2 - 1/2 i. Bunları bir-birinə e, bunların ilə ayırdaq modulunu tapaq. Z bilin modulunu tapsam, o da, bərabə, da bərabər kökün altında 4/9 + 1/4. Bu da bərabər kök altında 10/2. Modul Z-nin qoşması, e, da düzdür, modulunu tapsam 4/1 + 1/4 4-dəki kök altındakı 2 bölünsün 2. Bunları bir-birinə bölsəm 2-lər getdi, kök altında 12 kök altında. Eee Düz oldumu? Nisbətin modulunu tapın. Bir də baxaq. 2-də 3 Üst, üstə gələk. Ya e, kök altında 3 belə 2 idi. 4/3 bölək 2. E, Sinüs 30-nu yoxmuşam bəs məni bunu. Kök altında 3 belə 2. Onda bu olur kök altında 3, düzdür? bu dolacaq əl kök altında 3. Aha. Bu dolacaq 4/3, 4/12 edir bu, düzdür? Kök altında 3 verdi bizə. Bu bizə bəsənə verdi. 4/1 4/3 1. 1. Düzdür mə? İndi bunların nisbəti kök altında 3/1 = kök altında 3. Doğru cavab oldu. 14 B bəndi. 15-ci sual. Z-nin 18-i tapın. Əvvəlcə biz Z-i kompleks ədəd şəklində də göstərə bilərik z = 3 kök altında 3 / 2. Düzdür? -2/3 i olarsa z-nin 18-i tapın. Tapaq. Əri tapın birinci bunun. r = deməli 4 də 9 u 3-ə vuranda 27^ 2-də 4-də 9, düzdüm. O da beraber 2-də 36-dan 6 çıxır, da bərabər 3. Eri bunun oldu 3, düzdüm. Ee, ben bunun indi bir dənə koşunuz, al, tangens alfasını tapsam, tangens fi beraberdi B bölünsün A. Deməli, 2-də 3-ü bölürəm. 3 böyle 2'ler 3 3'ler 2. 2-lər getdi, 3-lər getdi, 1 bölə kök altında 3. 1 bölə kök altında 3 bize fi nəsə olduğunu verir. Əlbəttə ki, 30 derece yani pi bölünsün 6. Bunun kosinus müsbət, sinus mənfi, deməli 4-cü rübü bucağıdır. 4-cü rübü bucağını tapmaq üçün 2π - π/6 o da, da bərabərdir 11 11π/6-dır. Deməli biz bunun r neçə olmuşdu? r er olmuşdu 3. Kompleksdə şəklində yazsaq 3 vurulsun kosinus 11π/6 belə a minus plus i sinus 11 pi bölünsün 6 və bunun üstü neçə 18 18 bu şəkildə yazdım. Moavur düsturunu tətbiq etsək cosinus 33 pi üstəcə ilə i sinus 33 pi edər. i sinus 33 pi zətn e, p-nin tək vəciz misinlərində sinus 0-a bərabərdir. Getdi 0 bu getdi. Bərabər cosinus 33 pi də -1 alır. O da bərabər -3/18. 15 doğru cavab oldu C bəndidir. 16-cı sual, ifadənin qiymətini tapın. Əvvəlcə mən z1+z2-ni tapaq. z1+z2-nin qoşmasını tapsam, z1-in 4-2 üstəgəl z3-ün qoşması da -2i -2 eee -2, e, 2 -4 yolacaq. O da bərabərdir 2-6i. Bunun modulunu tapsam, modulunu tapıram. 4 üstəgələ 36 bərabər kökün altında 40 idi. Daha sonra z bilin qoşması 4 + 2i - z2. 4i + 2 o da bərabər 6 - 2. Modulunu da tapsam kökün altında 36 üstəgələ 4 bərabər kökün altında 40 edir. Bir-birinə nisbəti nəçə olur? 1. 16 doğru cavab oldu. E bəndidir. 17-ci sual. Sual 17. 1 + i-nin kvadratı 1 + i-nin kvadratını açsam əgər mən 1 + 2i + i kvadratı - 1 olur. Vurulsun 1 + 11-i. 1 + i vurulsun baxın 11-i yazıram i vurulsun i-nin üstü 10 kimi. i vurulsun i kvadratının üstü 5 kimi -1 -i-dir. Yəni bunu yazaram 1 - sadəcə i. 1 - i vurulsun 1 - i-nin üstü 8. 1 - i-nin üstü 8 olduğu kimi saxlayıram. Bölünsün burdan -8-i çıxarsam 2 - i qalır bu şəkildə. O da bərabər. Müsbət manti birlər getdi, nə qaldı? 2 vurulsun 1 - i vurulsun 1 - i-nin üstü 8 bölünsün -8 vurulsun 1 - i. Bunlar getdi. Bir-birlərini fət çara apardılar. Cəbri şəkildə sadə göstərməliyəm bizə lazımdır. 1 - i-nin 3-cü 8. İndi baxın bunu necə göstərəcəyik? 1 - i-ni əvvəlcə biz kompleks şəkildə göstərəcəyik, çünki 3-cü 8 biraz açmaq çətindi. R-ni tapanda oldu kök altında 2. Düzdür? R-ə bu kök altında 2 oldu. Tangens fi-si bərabərdi 1 oldu. Düzdür? 1 e, bunun təsavvürincə bunun nəzaman birə bərabərdir? İ sinusu mənfidir, kosinusu müsbətdir. Deməli bu 4-cü rübü bucaqdır. 4-cü rübü bucağın tapmaq üçün 2π - π/4 = 7π/4 edər. Düzdürmü? İndi indi bunu muavir düsturuna görə yazsam, kök altındakinin üstü 8 vurulsun kosinus 7π/4-də əslində 8ə vurmalıyam. Yəni 3-dəmdə cosinus 7π/4. Baxmın bunu 8-ə vurmuşam. Deməli 7π/4-ü 8-ə vuranda olar mı? 2 14π. Cosinus 14π sinus i sinus 14π. Sinus 14π 0-a bərabərdir. Cosinus 14π də cüt misinlər olduğuna görə 1-ə bərabərdir. Kök altındakı 8, ikincisini 4 deməkdir. Bərabər 16-dır. Deməli mən bu yerinə 16 yaza bilərəm. Düzdür, bərabərdir. Yazıram ki, burada 2i * 16 / -8. Burada qaldı -2 o da bərabər var -4i. 17 doğru cavab oldu B bəndi. Həqiqətən məsələnin möhtəşəmliyi deyirəm. 18-ci sual. Sual 18. i kvadratın -1-ə bərabər olduğunu bilərək kök altında -3q ifadəsinin şahdaklərin hansına bərabərdir? Kökün altında -3 yaza bilərəm ki, 3i-nin kvadratı bu şəkildə. Düzdür? O da bərabərdir i kvadratından ə, və bunun da özünün nəyi? Bunun da özünün kvadratı. O da bərabər. İndi nə çıxır burada? A. kök altında 3-dən elə 3-ün özü çıxır. Buradan 3-ün özü çıxır. Vurulsun kök altında burada qaldı e-nin üstü 4. Düzdür? e-nin üstü 4 və ya hətta belə deyək də baxın, bunla bu bir-birini apardı e-nin kvadratı. O da bərabər sadəcə -3. 18-də doğru cavab oldu D bəndi. 19-cu sual ifadəni sadələşdirin. e-nin üstü 2014-ü ortaq vuruq kimi çıxarsaq 1 + e üstəgəl üstə deməli E, i'nin kvadratı üstü gələ i'nin kubu üstü gələ i'nin üstü 4 üstü gələ i'nin üstü 5 qalır. E, i'nin üstü 2004 i'nin kvadratın üstü 1007 e, etdiyinə görə üzrlü sayın davam edin. i kvadratın üstü 1007 üstü gələ e, vurulsun daha doğrusu. 1 üstü gələ i minus 1 e, bu bizə minus i'ni verir. Bu bizə plus 1'i e, verir. Bu isə bizə deməli ə müsbət 1 müsbət i-ni verəcəkdir bu şəkildə. İndi i kvadratı -3, -1 üstdə 17, -1 deməkdir. Müsbət -i-lər gedir burda. Burda müsbət -1-lər də getdi. Qaldı burda 1 + i. Düzdür? Bunu mənfi vuratsaq -1 - i edər. 19 doğru cavab olur A bəndi. Növbətə 20-ci suala baxaq. Sual 20. X-in həqiqi qiymətində z = kökün altında x - 3i + 4. Kompleks ədədin modulu 5-ə bərabər olar. Modul deməli bunun həqiqi hissəsi kök altında x+4-dür, xəyali hissəsi -3-dür. Deməli bunun modulunu tapanda kökün altında x+4-ün mötərizə kvadratı +9 = modul 5-ə. Kvadratda yüksətsək olar mı? 25. Bəli, olur. Kökün altında x+4 = 25-dən 9-u çıxın 16. 16 4-ün kvadratıdır. Kvadratlar bir-birini islah apardı. Buradan kökün altındakis + 4 = 4. Kök altındakı x. Əlbəttə mən -4 yaza bilmərəm. Kök altındakı 0, x = 0, x də = 0. 20 doğru cavab olur, E bəndi. Bu qədər. Diqqətinizə görə sağ olun.